Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, avqustun 31-də Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyev Riala müsahibəsini bildirdi ki, yağıntıların ölkə ərazisində qeyri-bərabər paylanılması gözlənilir. Avqust ayının 31-də rayonlarda şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Bəzi şimal və şərq rayonlarında yağıntının intensiv və güclü olacağı ehtimalı var. Gündüz isə ayrı-ayrı rayonlarda yağıntının tədricən kəsiləcəyi gözlənilir. Şərq küləyinin ayrı-ayrı yerlərdə arabir güclənəcəyi gözlənilir. Havanın temperaturu Aran rayonlarında gündüz 22-27 dərəcə, dağlıq ərazilərdə isə 15-20 dərəcə isti proqnozlaşdırılır. Bakıda və Abşeron yarımadasında da arabir yağış yağacağı gözlənilir. Gecə bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gündüz yağış tədricən kəsiləcəkdir. Mülayim şimal-şərq küləyi əsəcəkdir və havanın temperaturu gündüz 21-25 dərəcə isti gözlənilir.